Qarabağ Dirçəliş Fondu Azərbaycan Dövlət İqtisad Universitetinin tələbələri ilə Qarabağın dirçəlişində həmrəyliyin rolu mövzusunda görüş təşkil edib. Bildirilib ki, Vətən müharibəsində qazandığımız qələbənin bütün sahələrdə əksini tapması əsas missiyalardan biridir. Bu işdə gənclərin üzərinə böyük məsuliyyət düşür. İşğaldan azad edilən ərazilərin bərpasında cəmiyyətin həmrəy olmasının vacibliyi vurğulanıb. Qarabağ Dirçəliş Fondunun artıq bir neçə layihənin bərpasına dəstək göstərdiyi bil bildirilib. Ekologiya və Təbiət Sərvətlər Nazirliyi ilə imzalanan əməkdaşlıq memorandumu çərçivəsində Zəngilanda 30 hektar ərazidə 20 min ağac əkilib. Görüşdə Qarabağda Urbisit video çarxı da nümayiş olunub.